dəfədir buradasan? 16-cı dəfədir. Yəqin burada ailən var, hə? Var idi. Sən cəzalısan Danny, bunu başa düş. Sənin öz həyatın yoxdur. Tez olun, tez olun. Gəl, gəl, tez olun. Tərpənməyin. Siz kimsiz? Hamı yerə uzansın. Bağışlayın, mən qardaşım qızını itirmişəm. Mənə kömək eləyə bilərsiniz. Onlar mətbəxdədir. Bayırda polislər var. Özlə deyəsən hamısı gəlib. Onu öldürə bilərəm. Əlbəttə. Girişlərin qarşısını təmizləyin. Xüsusi təyinatlılar hazır dayansınlar. Yerinə yetirin, dərhal. Danny Holloway, səni 8-ci çıxışda gözləyirlər. Qoyma o 8-ci çıxışa getsin. Onlar onu tutacaqlar. Danny! 90 dəqiqə tamam olanda sən və sənin ifritən yanıb kül olacaqsınız. Sonuncu Hesap 30 iyul saat 22'de.